Rusiyanın Şimali Osetiya Respublikasının paytaxtı Vladikavkaz şəhərində təcili tibbi yardım xəstəxanasında oksigen stansiyasında baş verən qəza nəticəsində 9 nəfər həyatını itirib. Rusiya kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə Şimali Osetiya Administrasiyasının mətbuat xidməti məlumat yayıb. Qəza nəticəsində ölənlər 47-85 yaş pasientlərdir. Rusiyanın müxtəlif yerlərindən qəza baş verən xəstəxanaya oksigen balonları göndərilir. Faktla bağlı cinayət işi açılıb.